Səmimi sevən dostlarımızı təyin eləmək istəyirsə və özümüzün səmimiyyətimizi bilmək istəyirsə, sevən dostunun, qardaşının səhvini üzünə vurmur. Sevən səhvdən çox danışmır. Demişdim, ariflər ona görə də günah eləyənləri günahkar adlandırmırlar. Ariflər bir nəfər günah eləyirsə, onun günahı ilə ona ad qoymur. Çox üzr istəyirəm. Arif heç kimə qumarbaz deməz. Arif heç kimə zinakar deməz. Arif deyər ki, ləzzətin ünvanını səhv salıb, keyfin ünvanını səhv salıb. Ona görə də Arifin nəfəsi ilə yetişdirdiyi cəmiyyəti zahid, abid, namazı ilə yetişdirə bilmir. Sevən təhqirə yol vermir. Yanında bir nəfər qeybət elədi, Əllamə Təbətəbainin. Əllamə demədi ona, tələbələr də var idi, Əllamə demədi qeybət eləmə. Görün, nə gözəl yanaşmadır, nə şirin yanaşmadır. Dedi ona ki, vallah, sənin danışdığın adamı elə bilmirəm mən. Bizim yanımızda danışan kimi qeybət eləmə. Terminlərdən elə yapışmışıq ki, buraxmaq da istəmirik. Əllamə demədi. Sonra tələbələri soruşdular ondan ki, niyə görə demədin ona ki, qeybət eləmə? Deyərdin də, dedi ki, qeybət günahkar adama məxsusdur, fiskdir, fücurdur. İstəmədim o günahkar adını eşitsin özü haqqında. Amma o birində müdafiə elədi.